Fövqəladə hallar istənilən an və istənilən yerdə baş verə bilər. Və fövqəladə hallardan sırasında ən tez-tez rast gəlinənlərdən biri də yanğındır. Yanğın çox ciddi fəlakətlərə səbəb ola bilər. İstəyir evdə baş versin, istəyir bağda, istəyir iş yerində, istehsalat müəssisələrində baş verə bilir. Və müəssisə dedikdə biz yalnız istehsalat müəssisələrini nəzərə almırıq. Əlbəttə ki, yanğın tibb müəssisələrində də baş verə bilər. Xəstəxanalarda, poliklinikalarda. Ona görə də həkimlər, tibb bacıları, digər tibbi və qeyri-tibbi personal həmin tibb müəssisələrində yanğın hallarının qarşısının alınmasında çox aktiv olmalıdırlar. Ən yaxşı mühafizə profilaktikadır ki, yanğın baş verməsin. Bunun üçün tibb müəssisələrində müvafiq vurğular əlçatan olmalıdır. Eyni zamanda elektrik naqillərinin yoxlanması tez-tez baş verməlidir. Avadanlıqlarda və digər məişət və tibbi cihazlarda qısa qapanmalar baş verməsin deyə müvafiq tədbirlər əvvəlcədən görülməlidir və mütəbadi yoxlamalar aparılmalıdır, monitorinqlər həyata keçirilməlidir. İstənilən təhdidlər, nasazlıqlar yerində dərhal aşkarlanıb aradan qaldırılmalıdır. Əlbəttə ki, profilaktika çox önəmlidir. Lakin buna baxmayaraq təəssüflə vurğulanmalıdır ki, yanğınlar baş verir. Və yanğınlar baş verdikdə tibb müəssisələrində daha ciddi problemlərə səbəb olur. Çünki tibb müəssisələrində digər müəssisələrdən fərqli olaraq evdən və yaxud zavodlardan fərqli olaraq aparatda olan, huşsuz olan, özünə qayğı göstərməkdə, yardım göstərməkdə çətinlik çəkən pasiyentlər, xəstələr var və yaxud onların yaxınları var, uşaqlar ola bilir tibb müəssisələrində. Ona görə onların qorunması, mühafizəsi, onların təxliyəsi, düzgün qaydada təxliyə edilməsi, əlbəttə ki, vaxtında bu tədbirlərin görülməsi həm travmaların, zədələnmələrin, həm də ki, insanların sağlamlığının qorunmasına böyük köməklik göstərə bilir. Ona görə Mərkəzi Gömrük Hospitalında yanğından mühafizə tədbirləri, yanğından mühafizəyə aid olan məlumatlandırma sessiyaları, seminarlar, təlimlər mütəmadi olaraq il ərzində həyata keçirilir. Və bu il artıq növbəti seminarımızdır. İlin sonuna qədər də bir neçə bu cür seminar və praktiki məşğələlər həyata keçiriləcəkdir. Onlar ilk növbədə yanğın söndürmə balonlarından istifadə, müxtəlif yanğınların söndürülmə metodları, pasiyentlərin və tibbi personalın, əməkdaşların təxliyəsi prosedurları və mexanizmləri, əlbəttə ki, hospital daxilində və xəstəxananın ətrafında baş verən yanğınların qarşısının profilaktikası və onlar baş verdikdə tədbirlərin hansı istiqamətdə görülməsinə həsr olunacaqdır. Bu tədbirlər mütəmadi olaraq davam etdiriləcəkdir.